Burada bir məsələ var. Ben bu məsələni mütləq deməliyəm. Bu çox mühüm bir məsələdir ki, biz artıq böyük qayıdışın ərəfəsindəyik. Söhbət fiziki cəhətdən qayıtmaqdan getmir. Birinci mənəvi qayıdış. Biz artıq o mənəvi qayıdışın böyük bir hasarını açdıq. Qarabağdakı böyük zəfər bizim bütün mümkün psixoloji bir hasarımızı açdırdı və biz artıq öz tarixi haqqımızı qaytarmağa daha rahat və daha asan yolla gedəcəyik. Çünki dünyanın bildiyi dildə danışdıq. Biz BMT-nin qətnaməsini həyata keçirən ordunun yerləşdiyi bir dövlətik. Biz öz torpaqlarımızı azad edirik. Və sözsüz ki, 48-53-cü ildə baş vermiş hadisələrin siyasi qiymət verilməsini tutmuş tarixi təbliğatımızda əsas və mühüm bir fakt olmasını mütləq qırmızı xəttlə qeyd eləməli. Çünki stalinizm və onun Stalinin törətdiyi faciələr haqqında bütün dünya bilir və dünyaya tanış bir mövzudur. Və biz də Azərbaycan xalqı da, Qərb Azərbaycanda yaşayan azərbaycanlılar da Stalinin bax, bu siyasətinin əslində isə böyük erməni siyasətinin qurbanı olduğunu bir daha bax, bu notlarla, məhz bu illəri əhatə eləməklə göstərə bilərik. Görüşəcəyik.